Salamlayıram əziz izləyicilər hər birinizi. Bugünkü çəkilişimiz təbrik mesajıdır. Novruzun gəlişi bütün xalqımıza, millətimizə düşərli olsun. Bütün dərdlər unudulsun, geçsin. Üzərinizdə təbəssüm, ürəklərdə sevinç bol olsun. Arzu edərdim ki, təzə ildə Azərbaycan idmançıları Dünya, Avropa, Olimpiyadadan yüksək nəticələr qazansın. Azərbaycan bayrağını ən yüksək zirvələrə ucaltsın. Həmçində bizim tələbələr də olmaqla, öz tələbələrimə də can sağlığı, qüvvətli olmağı, döyüşkən olmağı arzu edirəm. Arzu edirəm ki, tələbələrim də Azərbaycan bayrağını yüksəklərə ucaltsın. Onlara sağlamlıq arzu edirəm. Arzu edirəm ki, qoyduqları məqsədə nail olsunlar. Daha da çox əziyyət çəkib nəticələr qazansın. Bir daha hər birinizi təbrik edirəm, uğurlar arzu edirəm. Sağ olun.